Ay, şu an uğramıyor. Yarım saat bu ha. O zaman bir telefonu Tamam. Ne yapayım? Ha, xərcləmələrin vaxtında, xərcləmələrin bir də strukturlaşdırılması var ki, vaxtında təxmin edin və düzgün hədəflər qurun, konkret olaraq planlı şəkildə davranın. Çünki risklərin idarə olunmasında planlı şəkildə hərəkət etmək çox vacib məsələlərdən biridir ki, ən birincisi plan qurmaq lazımdır ki, risk ehtimalı var. Və bu ehtimal varsa, mən hansı addımı atmalıyam? Bərabər olaraq fikir mübadiləsi apararaq ki, yaranan biləcək problemlər zamanı biz nələri edə bilərik? Bunun da qarşısını almaq üçün konkret olaraq hər birimizin fikrini alırıq. Hər kəsin fikri fərqli ola bilər və toplananda daha uğurlu fikirlər ortaya, ideyalar ortalığa çıxa bilər. Və buna görə də deyək ki, risklər yaranan zaman ehtimalları fikirləşməliyik, birinci ehtimallarla işləməliyik. Çünki heç bir risk əvvəldən müəyyənləşdirə bilmərik ki, konkret olaraq bunlar olacaq. Yəni sizlərin bayaqdan verdiyiniz o təkliflərdə hər biri ehtimaldır. Ehtimal ola bilər ki, ola bilər, təxmin etdiyimizdir. Buna görə də plan qururuq ki, bunların qarşısını necə ala bilərik, bayaqdan elə danışdıqlarımız kimi ki, müəyyənləşdiririk artıq, planlı tədbirli hərəkət edirik. Gələcək gəlirləri də ümumiyyətlə təxmin etmək lazımdır ki, konkret olaraq, məsələn, deyək ki, mən 1500 manat mənim bu bütün xərclərə bu aylıq bonus çıxıbdır. Deyək ki, 2 ton xurmanın qurulması və ya da ki, əlavə olaraq qablaşdırma, bunun reklamına, bunun zənglərə, kontura falan filan, vergisinə, mühasibə, maaşlara filan bu qədər pul çıxacaq və bunun əlavəsi deyək ki, bunun qarşılığında bu qədər gəlir gəlməlidir. Deyək ki, 1500 manat bizim pulumuz çıxıbsa, biz bunu əgər fərdlərə satacaqsa, qablaşdırmasına pul veririk. Qablaşdırmada artıq deyək ki, qablaşdırmalı şəkildə biz bu məhsulu 10 manata sata biliriksə və bunu təxmini eləməliyik, hesablamalıyıq ki, məsələn, hazırda 1500-ün qarşılığında bizə nə qədər gəlir gələ bilər? Neçə nəfəri deyək ki, bir 150 nəfərə bir satışı həyata keçiririk 10 manatdan və əlavə olaraq deyək ki, bizə 1500 manata belə əlavə pul gələcək və s. Bunları müəyyənləşdiririk ki, təxmin olaraq xərclərimiz necə eləyək. Bayaqdan da təxmini xərclər, dəyişkən xərclər, bunların hər birini detallı qeyd eləyəndən sonra xalis xərclərimiz var. Ki bizim əlimizdə konkret olaraq xalis nə olaraq nə qədər xərcimiz qalacaq. Bunlar çox vacib məsələlərdən biridir ki, məsələn, deyək ki, mənim bu qədər pulum çıxdı. Maaşları filan hamısını hesabladıq, vergisini hesabladıq, sosialını hesabladıq və bunların qarşılığında, yekunda mənim əlimdə qalacaq fonda yatıra biləcəyim 2000 manat pul. Bu 2000 manat pul bizim yatırımımızdır artıq. Xalis əlimizdə maaşlar kənara atmaq şərti ilə, mühasibat xərcləridir, vergi xərcləridir, məhsul xərcidir. Bunlar çıxmaq şərti ilə bizim ayımıza bu ay 2000 manat qalır. Növbəti ay necə eləyə bilər ki, bunu biraz daha artıraq ki, fonda daha artıq pul yatıra bilək. Yəni belə-belə planlı tədbirli eləyəcəyimiz şəkildə büdcəmizi idarə bucə eləyə bilərik və idarə olunan büdcədə həmişə demək olar ki, qazanılmış bir büdcədir və əgər ki, biz nə qədər təxminlərimizə, məsələn, deyək ki, siz kimyat yerində artıq işləyirsiniz də, bir xərcləri biz çıxır hər ay və xərclərə sərf olunur, deyək ki, şirniyyatları alırsınız və tortlar, deyək ki, sifarişlərə görə də biraz dəyişir də sizdə. Məsələn, deyək ki, sizlər konkret olaraq satış texnik axtarırsınız və kurslar verilir, satış kursları və siz bura nümayəndəvizi göndərə bilərsiniz ki, satışla bağlı daha da yaxşı bacarıqların inkişaf elətdirsin. Belə olan halda nə edirsiniz? Məsələn, deyək ki, Rəisət xanımı göndəririk bizlər bir satış təliminə. 2-3 günlük deyək ki, orada satış təlimində iştirak eləməlidir Bakıda və onun otel xərci var, qalmaq xərci, nəqliyyat xərci var, yemək xərci var. Bunu Rəisət xanım özü təmin etməməlidir. Çünki qrup üçün işləyir və qarşılığında ola bilər fonddan ayırasınız, ola bilər özünüz əlavə kənarda yatırasınız ki, məsələn, Rəisət xanım bugünə ümumiyyətlə xərcləri əlavə edirik ki, məsələn, Rəisət xanımın getməsi, gəlməsi, təlimdəki iştirak haqqı, günəvi yemək xərci filan deyək ki, eləyəcək 2000 manat pul eləyəcək. Və qarşılığında da əvəzinə satış texnikalarını öyrənəcək deyə biz daha çox qazanacaq. Yəni, bu xərcə itirilmiş xərc kimi baxmıraq əslində, qazanılmış xərcdir. Çünki bir insana yatırım eləyiriksə və yaxud da satışdan əlavə olsun deyək ki, digər bir məsələlərlə bağlı yatırım eləyiriksə, reklam xərci ola bilər, sosial media ilə bağlı deyək, mütəxəssis göndəririk, yetişdiririk
qayıdırsa, bizim burada reklamımız güclü gələcək, insanlarla əlaqələrimiz yaxşı inkişaf eləyəcək və s. Bu bizə geri dönüşü çox olacaq. Buna görə də bəzən bu bir dəfəlik xərclərdən istifadə etmək lazımdır ki, sonradan bizim artıq xalis xərclərimiz artsın, gəlirlərimiz artsın, çoxalsın. Məsələn, satışla bağlı nə qədər çox texnikaları öyrənsək, baxmayaraq ki, hə, nə olsun gülər üz göstəririk, nə olsun belə mehriban danışırıq insanlarla, satışlarımız vaxtı-vaxtında keçir. Amma bəzi texnikalar var ki, onları bilmədən satışı artıra bilmərik. Buna görə də detalları öyrənmək üçün də bizə təlimlər lazımdır mütləq. Bu təlimlərdən də sonra gəlirimiz 1-5 qat artacaq. Və bəzən bu kiçik xərcləri gözdən çıxartmaq lazımdır ki, eybi yoxdur, pulumuz çıxsın, amma qarşılığında biznesimiz daha da inkişaf eləsin. Çünki bu bizim ortaq işimizdir və ortaq işdə də mütləq şəkildə inkişaf lazımdır hər tərəfi. Əslində bugünlük bu qədərdir görüşlər, müzakirəmizdə, yəni demək olar ki, yekunlaşdırırıq və sonda mən sizin fikirlərinizi almaq istəyirəm ki, bugün burdan nə ilə ayrılırıq və növbəti dəfə üçün sizə bir kiçik bir tapşırıq verəcəm ki, konkret, məsələn, dünənləri qrup hazırlamışdı deyə mən onlara daha demədim, amma bir büdcə hazırlayacaqsınız özünüzlə, bazar araşdırması aparın. Bazarda konkret olaraq müəyyənləşdirin ki, məsələn, bu dəqiqə xurma nə qədər qiymətlidir? Və əlavə olaraq deyək ki, nə qədər qazanacaqsınız, gəliriniz nə qədər olacaq, ümumi bir dəfəlik xərciniz nədir, xalis xərc nə qədər olacaq, dəyişkən xərciniz nədir, bunlara əsasən, hansı ki, bayaqdan qeydlər götürürsünüz. Bunların əsasında bir büdcə hazırlayın. Və bu büdcəni də növbəti dəfə biz müzakirə eləyəcəyik ki, nə qədər pulunu çıxır, təxmin olaraq əlimizdə nə qədər pul qalacaq, bunları müzakirə eləyəcəyik. İndi fikirlərinizi almaq istəyirəm ki, yəni bugün bundan əsas nə ilə ayrılır? Mikrofonumuz bağlıdır, Əzim xan. İndi kamerabıza bağlıdır və mikrofon da bağlıdır. Rəsit xan, bizə işləyirsiniz? Ha, sağ ol. Yeni olup mı? Hayır. Buyur. Şimdi bu bizim yazdığımız təhlil eləyərək bir plan cızaq da. Neyi necə eləyək? Mesela məhsulu neçə aldıq, nə qədər aldıq. Biz bir də şeyə fikir verməliyik ki, yəni əslində biz məhsul yetişir yaz aylarında, yay aylarında da, payıza kimi. Amma biz bunu il boyu satmalıyıqsa, biz çoxu tədarik görməliyik ki, biz qışda da klientlər müştəriyə imtina etməyək, məhsul çatdıra bilək. Ona görə də biz məhsulu reqlamentli şəkildə çoxlu istehsal eləməliyik. Bəli. Məhsul almayaq da, müştərimiz yəni boş qalmasın. Onda Bəli. Məhbubə xanım, indi biz bu onları oxuyuruq, təkrar eləyirik, bir nəticəyə gələrik, bizim mühasibimiz də var. İndi ümumi rəylə götürərik, çıxararıq, biz gələn, gələn təlimdə bunları müzakirə eləyərik. Bundan inşallah ki bərabər amma hətta mən istəyərdim ki sizlər bərabər şəkildə əyləşəsiniz bir yerdə mümkündür. Yəni yəqin ki hamımızın bir yerə toplanmağımız mümkündür. Konkret olaraq bir kağızın üzərində deyin ki çünki onu görəsiniz və gördükcə daha da məsələn şifahi deyəndə bəzən nəyisə itirə bilirik. Bəzən ağlımızdan nəsə çıxa bilir. Amma qeydlər aparanda sözsüz ki bütün hər birimiz fikir bildiririk və fikir bildirdikcə fikirlərimiz formalaşır və formalaşdıqca da daha çox deyək ki, ideyalar yaranır, təkliflər yaranır. Ona görə bir araya toplaşsa çox yaxşı olar. Yaxşı. Əhubə xanım, oldu. Mən çox xoşlayıram qeydlər aparmada, çünki ən vacib sözü biz deyə bilmirik. Qeydlər aparanda bu gözümüzün qabağında olur və bunu çatdıra bilirik. Bəli, ona görə də bunu eləyəcəyik. Çox gözəl. Siz əcəb çəkirsiniz. Biz hədər geçməsin zəhmətimiz. İşimizin keyfiyyəti İnşallah. Sağ olasın. Həqiqətən, aktiv aktivist həmcə çox sağ olun ki, mədə kənardan fikir bildirmək istəyən, məsələn, Şahin bəy, sizin necə fikirləriniz varsa, Ömər bəy, sizin. Evet.
Dondu. Ne oldu? İnternet kablosu. Günler oldu bizim bu kendilerin koşullarında. Esas oldu. Üç təlim oldu bu. İki təlim. Buyurun Şahin Bey, eşitirik sizi. Məncə indi bugünkü təlimdə bizdə düşünüləsi həm də təhlil olunması çox şeylər oldu, çox şeylər öyrətdiniz. Biz buna görə minnətdarıq. Bilmədiyimiz dərslərdə bilmədiyiniz nələri avatdınız. İndi bununla bağlı siz verdiyiniz təlimlə əlaqədar biz bir də iclasımızı yığıb iclas edəcəyik. Yəni bunu müzakirə edəcəyik. Hansı dərslərdən nə problemlər, kimlə başa düşməyib. Başa düşənlər başa düşmənlərə başa salmağa çalışacağıq. Hətta qruptan da bir şəkil göndərsəz daha yaxşı olar. Benim müzakirələr vaxtı aparılan bir şəkil çəkə bilərsiniz qəşəng. Həm işimizi çəkə bilərsiniz. Müzakirə. Keçən də nə də iclasımızda şəkillər çəkmişdik, nə müzakirə edirdik. Yəni onu İnşallah göndereceğim size de. Olsun bile. Bir Esat Hanım bilmiyorum nasıl bir evleniz varsa. Məhbubə xanım, çox diqqətli, çox önəmli məsələlərə toxundunuz. Əsas da deməli gəlir xərc məsələsidir, smetamız olmalıdır. Onu hazırlamalıyıq büdcəmizdə. İndi bir yerdə toplaşıb onu müzakirə edib bugün çox şeylər öyrəndik. Bir yerdə məsləhətləşib hər barədə Allah qoysa sizə şəkillər göndərərik məsələ. Axıra getdi. Nəticəsində göstərəcək. Sizə də çox sağ olun. Çox önəmli məsələləri, çox məsləhətlər vermiş olduq. Sağ olun. Çox sağ olun. Siz sağ olun. Üçün, həqiqətən belə dinlədiyiniz üçün çox sağ olun. İnşallah növbətdə. Vigamentas xanımın da istəyirəm fikrini alım. Sonra sizləri sağollaşacağım sizlərlə. Öncə də şey yenə demək sizə çox təşəkkür edirəm. Demək olar ki, bir mövzuda 5 qrupda eşitdiyim üçün artıq əzbər bilirəm. Və onu hiss görürəm ki, siz hər dəfəsində də öz fikirlərinizi nümunələrinizi təkrar ələvələr eləyirsiniz tərəfəsində. Və bu da odur ki, təlimin daha yaxşı başa düşülməsi üçün çox mühümdür bunlar. Qrupa təşəkkür eləyirəm ki, bu qadınlar xüsusilə çox aktiv iştirak elədilər. Çox sağ olun Rəisət xanımın dəstəsi. Və qadın qruplarından gələn xanımlarla İstehsalçılıq qrupuna orada kətdən gələn adamlarda həmişə fərqli olur. Bu da ondan ibarət ki, onlar bir qrup işini, fəaliyyətini həyata keçirirlər. Artıq özlərinin bu sahədə, biznes sahəsində bu kanvas modeli olmasa da digər təcrübələri, həyati təcrübələri, götür-qoyları vardır. Bunu da təlimə yansıdırlar və bu da təlimi maraqlı eləyir. Çox sağ olun. Öz fikrim odur ki, Rəisət xanım da məndən bir qrup lideri kimi razı olar ki, bütün bu xüsusilə də risklərdə qrupun, istehsalçı qrupuna, istehsalçı deyirik. Yəni bunlar müəyyən müddətdən sonra artıq mal məhsul istehsal eləyəcəklər. Qrupun dayanıqlığı lazımdır, Rəisət xanım. Bu qrupda əgər biz bu aparatı alıb, qurub orada meyvə qurudacaqsa tək burada xurmadan söhbət etmir müxtəlif meyvələri qurudub və bundan gəlir əldə eləyib, maaş əldə eləyəcəksə bu qrupda bu təlimdə iştirak eləmək problemi çox kiçik görünür.
Çünkü eğer biz məqsədimizi, hədəfimizi qoymuşuqsa, bu istehsal sexini işlədəcəksə və işlətsəz də bu sizə çox xeyir verəcək. Çünki təcrübəniz vardır. Mən sizdə gələndə o abadla işlərinizi gördüm. Bu ondan daha möhtəşəmdir. Bunu da istifadə eləmək üçün bəzi şeyləri bilməliyik də. Bu təlimlərdən də keçməliyik. Ona görə də mənə elə gəlir ki, o burada marağı və töhfəsi olan iştirakçılar olmalıdır. Məsələn, Rəyəsət xanım nə töhfə verəcək bura? Digər üzvümüz Şahin müəllim nə töhfə verəcək? Ona görə mən normal hesab edirəm. Kimsə qoşulmadı, nə bilim, bu olmadı, olmadı. Mən əgər hədəfimizə doğru gediriksə, bu istehsalı aşmaq istəyiriksə, təlimdə də iştirak eləyəcəyik, çəkilişdə də iştirak eləyəcəyik. Hər cür yerdə iştirakımızı təmin eləməliyik. Artıq biz əməkdaşlıq eləyirik. Əməkdaşlıq da qarşılıqsız olmur ki, mən səni, məsələn, bir üzvü, sizi demirəm, ümumiyyətlə deyirəm hamı üçün, saatlarla axtaracaqsa bu olmadı ki. Ona görə də bu əməkdaşlıqdırsa, əməkdaşlıqda da bu məsuliyyətlərə diqqət eləməyimiz lazımdır. Məhbubə xanımın verdiyi təlimə gəlincə isə, mən özlüyümdə, ay xanımla, çox şey öyrəndim. Özüm üçün, bax, kompüterdə o deyə, özüm üçün, evim üçün bir büdcə yazıram. Mən baxıram ki, mən nə dərdə büdcəmi düzgün idarə eləməmişəm. Nə mən bunun xərclərini hesablamamışdım, nə bir də baxıram bir ayda o qədər artıq xərclərə yol vermişəm. Disbalans yaranır. Ona görə bu təlimdən öyrəndiyim xərclərin düzgün hesablanması oldu. Məhbə xanıma bir daha təşəkkür edirəm, qrupa da təşəkkür edirəm. İnşallah sizin o sexin açılışına gələk. Ayrı Ayətlik xanım. Bugün Gülbəniz xanım gəlir. Onu da qarşıda anlaşırıq. Gəlinin hətta qaçdı ora ki, təmizlik eləsin. Orada biz rolik çəkəcəyik. Kinayət xanım, Şəhla xanım bugün işdə, orada ona görə ləngidilər. Bilirəm, bilirəm. Çəkiliş vardı orada, bilirəm. Çox sağ olun. Xoşuldum, amma çətinlik çəkdim. Qonşum oğlan düzəldi, verdi, həm də Xəllə xanımın oğludur. Bilirəm, bilirəm. Sizin heç boş vaxtınız, məşhur olub getmişsiniz. Sizin heç boş vaxtlarınız var ki. Çox sağ olun, Məhbə xanım. Siz sağ olun, hər bir səhətdən çox sağ olun belə aktiv iştirak üçün. Növbəti dəfələrdə də inşallah belə aktiv iştirak üçün gözləyirəm və videomuza da baxacağım ki, görüm sizin video necə alındı. Uğur olsun sizə. Günümüz xoş geçsin, həftəmiz xoş geçsin. Özünüzə müayət olun və bu həftə sonu görüşə bilməyəcəyik. Bayramımız mübarək olsun. İntensiv təbrik edirəm. Sağ olun, sizinlə Abraham. Sağ olun, Əhruva xanım. Bayramınız mübarək. Sağ olun. Yəmən Təşan, sizin də bayramınız mübarək. Sağ olun, mən də sizi öpürəm. Bayramınız mübarək. Sağ olun.